Keçən il Ermənistan baş nazirinin səsləndirdiyi cəfənk fikirlər danışıqlar prosesinə ciddi zərbə vurdu. O, Qarağaq Ermənistandır deməklə, nəinki yalanı bütün dünyaya yaydı və bu da davam edir. Eyni zamanda danışıqlar prosesini mənasiz edir. Əgər o hesab edir ki, Qarağaq Ermənistandır, onda nə barədə danışmaq olar? Əgər o belə hesab edir ki, Qarağaq Ermənistandır, halbuki bütün dünya bu cəfənk fikri rədd edib, onda hansı sülh müqaviləsindən söhbət gedə bilər? Yəni bu siyasi təhribat idi. Bu sözləri prezident İlham Əliyev Bakı dərin özüllər zavodunda Abşeron yatağının dəniz əməliyyatlarının təməl qoyma mərasimindən sonra Azərbaycan telekanallarına müsahibəsində deyib. İkinci siyasi təqribat o idi ki, Azərbaycan Ermənistanla yox, Dağlıq Qarabağla danışıqlar aparmalıdır. Bu da formatı dəyişdirmək deməkdir və buna əlbəttə ki, biz heç vaxt razı ola bilmərik. Çünki bu oyuncaq kriminal xunta rejimi ilə heç bir təmaslarımız ola bilməz. Eyni zamanda MINUSQRP-nun həmsədrləri də buna əlbəttə ki, Heç vaxt razı ola bilməzdilər. Faktiki olaraq bu açıqlamalar onu deməyə əsas verir ki, Ermənistan danışıqlardan çıxıb, biz yox. Ermənistan belə olan halda biz duraq deyək ki, gəlin danışıqlara başlayaq yaxud dakə davam edək. Sadəcə məsuliyyətsizlik olar və özümüz özümüzü aldatmamalıq, xalqımızı aldatmamalıq. Danışıqlar getmir və bu pandemiyaya görə baş vermir. Əlbəttə pandemiya müdaxilə edib, amma pandemiyasız da danışıqlar getmir. Siyasi cəhətdən qüsurlu və ziyanlı bu bəyanatlar danışıqlar üçün yer qoymur. Ermənistan tərəfindən qanunsuz məskunlaşdırma aparılır. Bu bütün beynəlxalq konvensiyalara ziddir. Bunların ağlı çatmır, təcrübəsi birlikləri yoxdur. Bunu elə nümayişkəranə göstərirlər. Bu Cenevrə konvensiyasına tamamilə ziddir. Bu cinayətdir. İşğal edilmiş torpaqlara hardansa insan gətirib qanunsuz məskunlaşdırmaq cinayətdir. Bunu Paşinyan rejimi şuurlu şəkildə edir. Bu təhribatdır. Bizi təhribata çəkirlər. Onu göstərirlər. İnternetdə Hansa Livon Erməni ailəsi gəlibdir, orada hansısa iş görür. Ondan sonra bizim qədim tarixə şəhərimiz Şuşa şəhərində o qondarma rejimin qondarma dırnaqarası rəhbərinin guya andesmə mərasimini keçirirlər. Bu növbəti təhribatdır. Bu bizə qarşı açıq təhqirdir. Onlar hesab edirlər ki, biz buna dözəcəyik. Bunu, bu təhribatı kim edir? Onlar edir. Biz heç bir təhribat etmirik. Biz öz mövqeyimizdə dayanıbıq.